Yeni bəstəkar tanklarla silahlandı qəhrəman. Onun polad sinəsinə sığışmadı ürəyi. Dayan. Deyib yaxın gəldi, öpdü onun alnından. Yay gününün xoş səhəri bir də dağlar küləyi. Ana getdim salamat qal. Deyib öpdü qarını, ana igid balasına açdı öz qollarını. Üz gözündən öpə-öpə bağına bastı onu. Ana yurdum, bu qəhrəman, bu namuslu oğlunu dedi. Oğlum, göz bebeğim, sən ey ömür çiçəyim. Tarixlərin şahididir mənim bu ağ birçəyim. Görürəm ki, qəhrəmansan, sənə halaldır südüm. Qulağında yaxşı qalsın, mənim sənə öydüm. Biz sənsiz də dolanarıq, uğur olsun yoluna. Qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Sən düşmənin qabağında igid tərpən vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Öz yerində olsun gərək icidin yar yarağı, hər gün yeni bir zəfərlə gəlsin onun sorağı. İcid balam, hərçək ki, öz ananam mən sənin, çörəyi ilə böyümsən bizim ana vətənin. Bizim ellər Koroğlular, mübarizlər yurdudur. Hər nəfəri güllə batmaz, top dağıtmaz ordudur. Payız vaxtı bağçamızın heyvaları dəyəndə, şaftalılar şirələdib budağını əyəndə. Göndərərəm sovqatını, sənin də öz payını. Sən də artır öz əlinlə zəfərlərin sayını. Get düşmənin qabağına igid tərpən vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Əskər artıq yola düşdü, dağ tərpəndi yerindən. Günəş yaydı şöləsini vətənin göylərindən. Ana baxdı öz oğluna, su da səpdi dalınca. Şair qəlbi bu səhnədən ilhamını alınca, yaşa dedi, ey qəhrəman, yaşa dedi, ey vətən. Sonra şair dodaqları öftanı əlindən. Oğul çəkdi əskərlər, ana əlini açdı, dua etdi Allaha. Günlər keçdi, 44 gün idi ki, ana hər gün dua edirdi. Birdən o dua edəndə qapı döyüldü. Ana duasını bitirdi, qapıya tərəf getdi. Açdı qapı. Oğul anasını qucaqladı və dedi. Ana, biz qalibik, Qarabağı almışıq. Yaşasın Azərbaycan! Qarabağ bizimdir! Qarabağ Azərbaycandır! Sağ olun, ağla. O mahnını vereydiler. Yaşayın, sağ